Rayonu ərazisində Qara Qarayev metro stansiyasının yaxınlığında qeydə alınıb. 62 saylı xətt marşrut üzrə hərəkətdə olan avtobus işıqforun qırmızı işığında dayanmadığından 36 saylı xətt mat avtobusu və Nissan markalı minik avtomobili ilə toqquşub. Nəticədə 62 saylı avtobusun sərnişinlərindən Asif Yusif oğlu Nəsirov hadisə yerində ölüb, 13 nəfər isə xəsarət alıb, faktla bağlı araşdırma aparılır. Yeri gəlmişkən, Kürdəmirdə sürücülük vəsiqəsi olmadan avtomobil idarə edənlərə qarşı reyd keçirilib.